Ukrayna nümayəndə heyəti Rusiya tərəfi ilə danışıqlar üçün Belarusdakı görüş yerinə helikopterlə gəlib. Bu barədə RIA Novosti məlumat yayıb. Nümayəndə heyətinə Müdafiə Naziri Aleksey Reznikov, Xalqın Xidmətçisi fraksiyasının rəhbəri David Araxamiya, Xarici İşlər Nazirliyi rəhbərinin muavini Nikolay Taçiski, Prezident Ofisi rəhbərinin müşaviri Mikhail Podolyak, Radanın deputatı Rüstəm Umerov və Ukraynanın üç tərəfli təmas qrupundakı nümayəndə heyətinin üzvü Andrey Kostun daxildir.